Salam, hörmətli qonaq izləcilərimiz. Bu gün əməs Masazır qəsəbəsində Can Təpə ərazisində 142 nömrəli marşrut xəttinə birbaşa şəhərə istiqamətli marşrut xəttidir. E, Bənəqədər də birbaşa çıxışı var, Masazırda Masazırdadır birbaşa və Bənəqədər çıxışı var. Bax, belə bir iki mərtəbə evimizlə məni tanış edirəm. Həyatında mərkəzi konsentrasiya tapında ki mövcuddur. Su, qaz, işıq hamsi tam qaydasında bütün kommunikasiya xətləri və ondan da savay bütün sənədləri qaydasındadır. Bir başına tərəqə dalqı satqıdır. Burada kombi sistemidir. Qazna kimi, elektrik xətinə kimi çəkilib, hazır vəziyyətdə qoyulub. Və evimiz fasadı gördü ağla ilə, ağla tozu ilə tarsovka vurulub. Və bax burada bax belə bir daha göstədim sizə. Tam yaşayışa alamaydı. Burada yaxınlığında hamısı olanlar 2 mərtəbə evlərdir. Evimiz təcil olaraq satışa çıxıb, çox təcil olaraq. Və hatırladım ki, həyətinə bir maşınlıq burda həyəti var. Yəni maşın daxilindən sonra burada gəldik əlavə torpaq satıxdır. Və artıq e darvasının ağzına saxlayıb bilər. Evimiz üç taş kürsüdədir. İndi isə mən siz evimizi ilə tanış edim. Sağda ikinci mərtəbəyə qalxan pilləkandır, solda isə qonaq otağıdır. E, daha doğrusu mətbəxdir. Bax belə bir mətbəxdir burada. Mətbəx mebel yığıldıqdan sonradır. Yəni burada stol-stulduqı oturmaq olar. Şaluz pərdəsi hələ çəkilib, hazır vəziyyətdədir. Evimiz 4 dövrəmand qoşa daşdan inşa olunub. Bütün kommunikasiya xətləri qaydasındadır, sənədləri qaydasındadır. Hər mərtəbədə sanuzel mövcuddur. Burda isə evimizin qonaq otağıdır. Bax, bu cümlə gözəl bir qonaq otağıdır. Lüstrünə kimi asılıb, hazır vəziyyətdədir. Və Pəncərə səhər şotpanı təchiz olunub, boş şüşədir. Kombi sistem çəkilib, TV və elektrik xətti çəkilib burada. Evimiz 3 otaqlı evimiz yenə mətnə evimiz satışa çıxıb 4 otaqlıdır. Onu xatırladım. Bura isə evimizin salonu, sanata qoşulur. Burada gördüyünüz bütün avadanlıqlar qoyulub. Burda hazır vəziyyətdədir, işlək vəziyyətdədir. Piləkan altı. Kladovka kimi nəzərdə tutulub. Bax, burada bax belə kladovka üçün nə də tutulmuş yerdir. İndi isə mən sizi ikinci mərtəbəsindən tanış edim. Plecənlər də hamsı vaxtlı, hazır vədir. Kir yaşay evimizdir. Evimizin qiymətini xatırladım ki, 57000 manata, 2 mərtəbə belə gözəl ev, qoşa daşla, e, kəmərlə, 2 dənə kəmər qoyulub burada. 1 mərtəbə arası kəmər, bir də başındakı kəmər çəkilib. Hər mərtəbənin addelinə ayırıcıları mövcuddur. Burada onu göstədim sizə. Və burada isə 3 dənə otaqdır. Burada da gələcəyin əgər alıcın istəyirsə, yəni burdan da sanuzu düzəldə bilər. Yəni alıcının istəyinə asılıdır. Buraya isə ikinci mətbəxə yerləşən uşaqlar üçün nəzərdə tutulmuş yataq otaqlarından biridir. Və burdan da görsədim ki, sizə bax gördüyünüz kimi hündür yerdədir. Yəni torpağın hündür tərəfində tikilib evimiz. Burdan da birbaşa həyətimin mən bidası görsün. Bax belə bir gözəl həyət var. Tam yaşayışa olan bir yerdir. Avtobusdan məsafəsi 100-150 metr məsafədə yerləşir. Buraya isə yataq otaqlarından biridir. Gördüyünüz kimi ə aynasının qarşısında kəsən bir maneə yoxdur. Bax buradan da görsələrsinizsə tam yaşayış olan bir yerdir. Gecə tərəfdən çox super yerdir. 4 dövləmə qoşa daş və ondan da sağa möhkəm tikili evimiz sizə təqdim edirəm. Mərtəbə arası kəmər manatı atılıb, ə, evin baş tərəfindən də yenə manat kəmər atılıb. Onu xatırladım sizə. Və sonuncu otağına məhsul tanış edim. Burası sonuncu yataq otağıdır. Bir də xatırladım, evimizin qiyməti 57.000 manatda təcil olaraq satışa çıxıb, çox təcil olaraq 3 otaqlı evin qiymətinə 4 otaqlı ev, 2 mərtəbə. Evimiz bir də xatırladım ki, Masaza qəsəbəsinin Can Təpə ərazisində yerləşir. Birbaşa e, bina qədə yoluna da çıxışı var, onu da xatırladım. Yəni Masazın girişsiz sayılır bura. Əlavə əlavə məlumat üçün zəhm bura bilərsiniz. Kanalımıza abunə olmağı və bəğənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiz. İnşallah ev olmayan insanlar Allah təala belə görədlər, qismət etsin. Qiymətində də yenə də endirim olacaq.